Ben isterdim ki yine de o köyüne sualın bir ucu kalmıştı. Onu nice diğerler çürüdek ve keçek yeni suallar, yeni merhaleye. Elbette ki aydın meseledir. Ben burada özüm için qeyd eləmişəm. Heydər Əliyev Azərbaycana hökumətə gələndə bax, Ağdam, Füzuli, Ağdərə, Qubadlı, Cəbrayıl, Zəngilan və bu kimi başqa rayonlar 7 dənə 8 dənə 9 rayon getdi. Yaxşı, bu bütün bunun müqabilində insan bu boyda respublikaya 10 milyonlu əhaliyə böyüklük edir və bu insanlara göz görə görə yalan deyir ki, mənim atam əgər olsaydı bir qarış da torpaq getməzdi. Yaxşı, bəs bu torpaqlar qarış deyil, nə qədərdir? Bunları necə hesablayır? Və bununla da və mən bütün bunların tövqündə necə deyərlər, bütün bu sualların cavabını özüm üçün alandan sonra sizlərə bir sualda ünvanlamaq istərdim. İsmail müəllim. Bütün bu həngamələrdən sonra, bütün bu biabırçılıqlardan sonra biz talışları niyə separatçı adlandırırıq? Çox gözəl. Bəli. Çox. Biz yenə bu sualı xalqa xırdalayaq. Lazımdır o mıncıq kimi xırdalamaq xalqın beyninə salmaq. Bəli, bu günləri talışa deyirlər separatçı. Bunu kim deyir? Bunu hakimiyyət deyir, de? Mən istəyirəm ki, bilirsiniz, həmişə bir nəzəri irəli sürəndə, əgər adi elmdə, fəlsəfədə, filosofiyada, adi bir müəllim bir nəzəri sürəndə, qabağında duran insan ondan dəlil istəyir. Əgər sən məni separatçı olandırmışsansə, dəlilimi deyil. Belədir, belədir. Bəli, bəli, bəli. Hamısı dəlil istəyir. İndi gəlin, qardaş, mən bunu istəyirəm ki, xalqa sübut edim. Əgər qarşı tərəfin dəlili varsa, çıxsın qabağıma. Bax, 93-cü ildə talışlar Talış Muxtar Respublikası elan etdi. Belədir, qardaş? Bəli. Belədir. Özdə ki, Azərbaycanda ən çox hərbi texnika və sursat bizdə idi. Belədir, qardaş? Və bizim Talış Respublikası Prezidenti Əli Kərim Məhdur Polkovnik Mikail Hacıyev. Bəli. Dedilər ki, bizim mənəviyyat bizə imkan vermir ki, orada Qarabağda müharibə gedir, biz Qarabağdakı qardaşları tək qoyaq. Düzdür. Belədir, qardaş? Vay, bəli. Faktdır da? Bəli. Götürdü öz Talış regionundan texnikanı, hərbini və minə yaxın insanı apardı Qarabağın müharibə eləməyə Erməniyə qarşı. Belədir, belədir? Bəli, bəli. Orada müharibə elədi, minə qədər şəhid verdi. Özlərinin faktudur da. Mən demirəm ki, şəhid verdi, belədir? Bəli. İndi üstündə gəlib, keçib, üstündə keçib 27 il. Qardaş, indi sualım var, mənim cəmata. Sualım var. Bu 27 ili indi biz baxaq onun rezultatı, nəticəsinə. Talış Muxtar Respublikası varmı? Mən özü istəyirəm, demək bizim tərəfdən 7500 insanlar orada əskəriyə gedib dava eləyiblər, vuruşublar və onların içində 1000 nəfər şəhid olur. Bəli, 1000 nəfər, mən bilirəm. Sual olunur, Talış Muxtar nəticəyi deyirəm, Bəli. O ki, Əli Kərim cəmatı apardı, Qarabağı müharibə elədi, ya. Bəli. Qarabağı kömək elədi. Bəli. Minə qədər adam qırıldı. Mikail Hacıyev ordusunu apardı, döyüşdü. Özü az qalır. Bəli. İndi 27 il keçib, mənə körpə Talış sual verir. Deyir, qardaş, mənə bunu verirlər, tələbələr. Bəli. Deyir, nəticəni mənə ver. Nəticə, Talış Muxtar Respublikası var? Yox. Yoxdur. Dağlı Qarabağ var? Yoxdur. Əlişəm Hümmətov hani? Yoxdur. Mikail Hacıyev hani? Yoxdur da? Bəli, bəli. İndi keçək, qardaş, demirsən dəlil. İndi keçək onun protivopoložni hissəsinə, yəni əks tərəfinə. Əks tərəfinə. 93-cü ildə Heydər Əliyev Naxçıvanın başçısı idi. Bəli. Heydər Əliyev dahi şəxs kimi, uğur, yəni çox belə güclü siyasətçi kimi, Əli Kərim Hümmətov kimi siyasət aparmadı. Getdi Ermənistanla dostluq və əməkdaşlıq barəsində təqabur bağladı. Saziş imzaladı. Saziş bağladı. Bəli. Fakt var, kitab var, dəftər var, qardaş. Bəli, bəli. Mənli deyir ki,
Ve Ermenilerle danış kapardı ki, ben Qarabağ'a müharibə eləmirəm. Hərbi hissədə göndərmirəm. Nə sən məni güllə at, mən, nə də ki, mən səni güllə atıram. Təqəvər söylədilər, Naxçıvan Muxtar Respublikası, mən Naxçıvanları demirəm, ha. Ola bir şey Bakıdan zaten gidiblər. Naxçıvan Muxtar Respublikası Qarabağ'a bir dənə rotada göndərmədi. Bəli. İndi qardaş, gəl bunun nəticəsinə baxaq. Naxçıvan var. Var. Bir ölkə deyə, ölkə içərisində. Naxçıvanlar Azərbaycanı götürdülər. Bəli. Sən əsrin kontraktını imzaladılar, bütün var dövlətini aldılar. Bəli. Sən, yaxşı, Heydər Əliyev gedəndən sonra oğlu oturdu. Bəli. Allah tür rəhmət edəsin. Hələ indi də İlham Əliyev daşır ya yox? Bir varları. Bəli, bəli. Əlikəm Əni. Həni Əlikəm? Mikayın Əni. Axı faktdır da qardaş, mənə bu fakt, tələbələr mənim gözümə soxur bunu. Bəli. İndi cama daxmaqdır, bunu mənim gözümə soxurlar. Bəli. Hani? İndi olsaydı Əlikəm prezident, Qarabağ göndərməsəydi, indi olmazdı Əlikəm separatçı, demirdi canav prezident. Hə, Talış Moğam Muhtarəsində prezident. Sən canav prezident. Hə. Mikailə də deyərdir ki, canav general. Bəli. Görərdik, onlar da hərbi nazirin, bəli, ən azı mavini olardı. Bəli. Canav general deyərdilər. Talışlardı ki, bu günləri Hambal bazarında canları verməzdi. Moskvanın pomidor satan bazarında çürümüş pomidoru satmazdı. O da olardı bir biznesmen. Biz de olardı bir yerde de bir adam olardı da. İndi kardeş faktı da uduzmusan. İndi bak ağıldı da. Heydər Əliyev deyir ki, mənə deyirlər. Deyir kardeş, biz sizi udduq. Deyir 93-cü ildə bütün xalqlarda eyni imkan yarandı da. Düz deyir axı. Bəli, istifadə edirik. Naxçıvanlar deyir ki, bizə de o imkan yarandı. Biz istifadə elədik. Siz de eləyiniz. Bəli. Nəzgi de eləyirdi da kardeş. Bunlar bunu elədilər ve uddular. Bəli. Özün bilirsən ki, bana deyirlər ki... Bir tane ermeni eləyə bildi. Deyirlər ki, mənəviyyat kardeş, mənəviyyatı qalib diktavat edir. Qalib oldu Heydər Əliyev. Bu günləri diktavat edir, yazır ki, kim mənəviyyat necə olmalıdır. Baxın televizorda da mənəviyyatı, onlar diktavat edir. Bəli. Həqiqəti de onlar diktavat edir. Bəli. Kardeş, qalibin yalanı olur doğru. Bəli, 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 bəli. Amma uduzanın isə... Həqiqəti olur yalan. Necə gəl ikram kimi? Qaliblər ittiham olunmur. Yəni odur mən Naxçıvanları qınamıram. Həm siyasəti Şam adlı dasqa ilə sıramiyyət edirlər. Bəli, bəli. Kardeş, oturmuşam səninlə Şamada. Bir dənə ikramla söhbət gedirir. Sürəti də belə, obisi də belə, obisi də belə. Hamısı tutdu. Kim Qarabağda güllə atmışdı müharibədə? Bəli. Tut, belədir. Hamısı tutdu bastı türməyə. Özdə 10 ildən aşağı yox ha, döydülər necə, tutdular türmədə sındırlar və çıxanda dedilər ki, bilirsən nə var dedi ha, gəl Heydər Əliyevi görsün ikəni, qabağında gül qoydun özür istəyirəm. Bəli, bəli. Yadaş, fakt deyir, sən mənə nəğmə danışmayı, cəmat indi savadlıdır, cəmat indi ağıllıdır, bunu cəmat hamısı qabağımızda qoyur. O deyir, kardeş, bu faktdır. Heydər Əliyevi kim gönül qılansın? Ama bir dənə sizə məsələni aydınlığı gətirmək istəyirəm ki, bütün hamısı getdi, sürət də hamısı getdi, Heydər Əliyevin bütü qarşısında, ana heykəli qarşısında baş əydi, gül qoydu və Əlikramdan başqa. Bunu, Əlikram getmədi, başqa məsələ. Bunu, bəli, bunu qanmaq olmaz. Ona görə də Əlikramı vətəndaşının əlindən aldı. Ona görə mənə bir dənə qocaman kişi dedi, Allah indi onu rəhmət eləsin, onun adını da daima demirəm, mənə dedi ki, oğlum, Əlikram bizim başımızı uca elədi bu hərəkəti ilə. Allah canına yani, deməsin, ama... Deyir, gidi öldür, haqqını əlindən aldı. Tabi, bir dəqiqə, mən əsas məsələyə durmaq istəyirəm. Ağıllı insanlar, savadlı insan, siyasətlə məşğul olan insan, bu, biz boş-boş danışmamalıyıq. Biz bəli, bəli, bəli. Keçmişdəki məğlubiyyəti araşdırmalıyıq. Nəyə görə biz məğlub olduq? Bəli. Biz bunu araşdırmalıyıq. Sabahları belə bir imkan yenə düşə bilər. Biz araşdırmalıyıq ki, niyə bizim xalq uduzdu? Bunu xalq araşdırmalıdır. Biz analiz eləməliyik. Bu o demək deyil ki, Şaban İsmail kimisə damca danışır. Xeyr. Bəli, bəli, bəli. Biz yo, öz keçmiş səhvimizi araşdırmalıyıq. Əlikəm Hümmətov ağıllı hərəkət elə. Niyə Heydər Əliyev? Əlbəttə ki, Heydər Əliyev. Mufaq göstərdi Heydər Əliyev. Bəli. Mənə Naxçıvanlar deyir, bu adam bizim xilaskardır. Mən də qəbul edirəm bunu, yox, biz danışırıq. Naxçıvanı xilas elədi bu. Düzdür. Hələ məlum olmazdı ki, əgər Heydər Əliyev Qarabağda müharibə eləsəydi, bəki Naxçıvanı yox idi. Yox, bəli, mən sizinlə 100% razıyam ki, əlbəttə ki, əgər bizim
biz talış faktör söhbətindən gedirik. Yəni talış mərdliyi, talış dönməməzliyi, dönməzliyi ki var talışda. O əlbəttə ki o həmişə xeyir vermir siyasətdə hərdən bir arxaya da addım atmaq lazımdır. Yəni arxaya addım atmaq bəzən irəli addım atmaqdan çox-çox insana xeyir gətirə bilir. Üzr istəyirəm. Əsas bir şey qeyd etmək istəyirəm ki biz fikirləşməsinlər ki bir dəstə adam yığışıb nəsə eləyir. Biz öz bütün siyasətimizi, bütün addımlarımızı bizim araşdırma institutumuz var. Bəli. Siyasi hamısındakı alimlərdir. Bəli. Hər şeyi tarixlə müqayisə edirik. Bəli. Analiz edirik və o analizə əsasən biz addımlar atırıq. Bizi maraqlandırır bizim xalqımızın milli mənağı. Bəli, bəli, bəli. Necə ki Ulu Öndər Heydər Əliyev atdı. Faktı. Bizim xalqımızın maraqları. Biz hər addımı atırıq, fərqi yoxdur. Hara gedirik, kimlə dururuq, kimlə dostuq, o bizim şəxsi işimizdir. Biz bunu edirik öz xalqımızın maraqlarını qorumaq üçün. Şəxsi yox, bizim şəxsi nəyimiz var? Heç kəs də bizi bu işdə qınaya bilməz. İsmail, bu bizim siyasətimizdir. İsmail müəllim, çox gözəl